Yine deyirim, eğer yine de aile uşaq gelirse, yine ben ilham kimi bir bala isterdim ki, benim ile gayretli, namuslu balam olsun. O kadar vətənpərvərdir, elə vətənə bağlı uşağıdır ki, elə bilirdi, dəfələrlə oğlum, dəfələrlə dedim, buradan zəng eləsək ki, belə özün qoru, biraz özün daldala ya belə. Da indi bir dənə oğlan, başqa oğul övladım yoxdur, yəni bir dənə. Döyüş başladı, deməli məzuniyyət götürüb gəlmişdi, bunun məzuniyyətinə ardasa bir 4-5 gün qalmışdı, bunu çağırdılar. 18-i getdi. Getdi, elə sahədə durmuşdum, məzuniyyət gəldi. Açdım ki, İlham, dedim İlham, nə olub? Dedi ki, ata belə-belə. Yəni, halallıq istəyirəm, gedirəm müharibəyə. Dedim, ay oğul, Allah üstünüzə geçsin, amma bizi unutma. Ayın 27-si idi. Atası tövdən gələndə, ben özüm tez getdim yanına. Telefon atasındaydı, dedim, Ayrxan, İlham zəng eləmişdi. Dedi, hə, elə sevindim. Gör, 13 gündür mən bundan xəbər ala bilmirdim, elə sevindim. Dedim, Ayrxan, nə dedi sən Allah, nə dedi İlham, nə tərdir, nağari. Dedi, heç nə bahar, bəndən halallıq istədi. Elə bir qaynar vedrə ilə elə bir başımdan su tökdülər, elə şok oldum qapının ağzında. Uşaqlarla əlaqə saxlayırmış, deyirmiş ki, atama deməyin, döyüşürük. Gecə idi, bir də gördük ki, Sovet sədri gəldi ki, oğlumuz yaralanıb, Bərdədədir. Gedirik yanına. Döyüş, biz də işinə demədik, dedi, indi yaralanıb, gözləyək daha. Bir də gördük ki, millət hamısı yığışıb qapıya. 27-si günüsü axşam balam şəhid oldu. Nə bilim, 20
Özü 28 yaşını, bu fevral ayında tamamladı oğlum, keçdi 28 yaşına. 28-29 il torpaqlarımız ermənilərin əlindəydi. Benim oğlum öz qanı bahasıyla o torpaqları aldı. Düzdür, şəhid anasıyım. Bu adına da fəxir edirim ki, ben şəhid anasıyım. Çok arzularım kaldı oğlum gözümde. Özü de, konum konusu da bilir kimseye, hiç kime. Deyirdim ama burada bir toy çaldıracağım özüme. Özüme burada bir toy çaldıracağım. Bir adamla, deyirdim, ben de Zarafatyan'a deyirdim oğul, atan iyi, senin yaşından, hele belki de irəllərdən kəndin xeyrinə, şərinə getmiş, hamının xeyrinə, şərində iştirak eləmiş. Yox, pul adı çəkməm ama. Ben bir adamla pul almaram, ortaya dəftər qoymaram. Mən deyir, elə toy çaldıracağım ki, deyir, təzdən dalda kimimiz var ki, deyir ki, belə elə. O da arzularım, onun da arzuları gözündə qaldı. Mənim də arzularım gözümdə qaldı oğlum. İlhamla çox xatirələrimiz olub, kəş bir epizod olub, kəş eləməzdim, həqiqətən peşmanam ona. Mən 3-cü kursda oxuyurdum, tələbə vaxtıydı, İlhamla bir zarafat eləmək istədim. İlhamın şəkilini paylaşdım, yazdım ki, şəhidlik zirvəsinə ucaldın qardaşım, amma elə bir şey yox idi yəni. Kətdən nə qədər adam vardı, hamını inandırmışdım. Mənim telefondan yığdı ki, bəs məndən xəbərsiz niyə belə eləmsən də, mən hələ ölməmişəm, mənimdən şəhidlik zirvəsinə ucaldırsan. Mən də zarafat edim ki, qorxma, pis adam heç nə olmaz. Bu güldü xeylət, dedi silon oradan, evdən narahat olarlar. İndi bugünkü zamanda o xatirələr yadıma düşür, düzdür. Bir tərəfdən deyirəm, zarafat eləmişəm, amma onu özümə bağışlaya bilməzdim. Yəni, bilsəydim ki, İlham həqiqətən şəhid olacaq, onu eləməzdim. İlham çox tərbiyəli, çox mərfətli, çox şəxsiyyətli oğlandı. İlham elə bil bir bahardan yox, məndən də gedir. Mən istədim, çox. Gedən gülüb, bu buradan qucağı açdı, mən oradan sarıldım, dedim, get səni. Bana Allah qorusun, o mənim ən istəkli qonşum olubdur. Mənim o nəvəmlə, bizim qapıda həmişə Nəsrin müəllim güz deyir. Düzəldirdilər belə mismardan, deyirdi, mən sılı uşaqlar yatır. Həmişə biz dururdular. Deyirdi, mən əskərə gidib vayenli olacağım. Çox şəxsiyyətli oğlandı. Şəhid İlham Məmmədovun atası olmaqla qürur duyuram ki, belə bir övlad yetişdirmişəm, vətənin uğrunda şəhid olub.